Gecələr yatarkən fantastik və bir o qədər də maraqlı yuxular dünyasına səyahət edirik. Burada ya gün ərzində başımıza gələn əhvalatları yenidən yaşayır, ya da tamamilə fərqli hadisələr görürük. Onlar hərdən rəngli, bəzən qorxulu, əksər hallarda isə sakit olur. Bəziləri isə bu yuxuların təsirindən uzun müddət çıxa bilmir. Yuxulara inanırsınız? Bəli, inanıram. Məncə, yuxular insanın öz həyatına yəni bir işarədir, işarə gətirir, verir. Elə bir şeydir ki, gününüzdə nəsə barədə sən əgər fikirləşirsənsə, o gecə də yuxuva girər. Adətən yuxumuza girən nəsə bir şey olmaq demək deyil. Adətən bəzən də deyirlər ki, ruhlar da girib də yuxunuza, amma ki, çoxsu düz çıxmır, amma çıxanlar da olur. Məsələn, mənim axşam yuxuda gördüm ki, yəni mən ağlayıram. Ağlamaq həmişə gülməkdir, yəni belə bir misal var ki, və mən təzəpirə artıq oruçluq ayından sonra getməmişdim. Ancaq bu gün indi piyada getdim, ya gəldim və o düşündüyüm adam, yəni ki, o yuxudakı, yəni düşünmüşdüm, düşündüyüm adam orada oldu və işim düzəldi. Nisbətən bəli, mən özüm reallıqda görmüşəm ki, yuxuda görmüşəm, sabah həmən gördüyüm reallığa çıxır. Çoxdan, uşaqlıqdan yəni buna inanıram. Mən, məsələn, bir şey olanda, nəsələn, onu əvvəldən yuxuda görürəm. Yuxular müxtəlifdir. İnsanlar tez-tez valideynlərini görür, pul bolluğu və diş çıxarma halı ilə rastlaşırlar. Onlar müxtəlif mənbələrlə bunu yozmağa çalışırlar. Hətta bəziləri bütün işini yuxulara görə yönləndirir. Bütün həyatını yuxuya görə yönləndirən kifayət qədər insan var, hansı ki, onların yuxusu analiz edildiyində onlara və həyatları ilə bağlı məlumatlar verilir və onların əsasında öz işlərinə yön verirlər. Yuxu görmədiyini deyən insanlara rast gəlirəm, lakin fiziolojik olaraq belə bir hadisənin baş verməsi mümkün deyil. Çünki bir insan 8 həftə yuxu görməzsə, bu onun ölümünə səbəb ola bilər. Bir digər insan qismi isə çox yuxu görürlər, gördükləri bütün yuxuları xatırlayırlar. Hansı ki, bunları biz normal qəbul edirik. Yuxular folklorumuzda da öz əksini tapır. Bir çox xalq yaradıcılıq nümunələrində röyalara və onların yozumlarına rast gəlmək mümkündür. Deyək ki, dastanlarımızda, nağıllarımızda yuxular var. Dastan qəhrəmanı yuxu görür. Yuxu görür və yuxuda ona müəyyən gələcəkdə baş verən demək, hadisə bir növ ona ayan olur, məlum olur ona. O yuxusunda görür, yaxşı yuxu görə bilər, pis yuxu görə bilər. İndi bunun folklorumuzda müxtəlif adları da var. Bəzidə məsələn, vaqiyə var, məsələn, Kitab Dədə Qorqudda, röya var digər dastanlarımızda. Mütəxəssislər deyir ki, yuxuların görülməsi daha çox şuur altından qaynaqlanır. Belə ki, insanın illərlə yaşadığı hadisələrin röyada yenidən canlanmasıdır. Bir insanı tanımırıq, bir hadisəni tanımırıq, bir məkanı tanımırıq, bir hadisəni yadımızdan çıxardırıq və onlar bizə biraz qəribə gələ bilir ki, bu hardan mənim qarşıma çıxdı və belə hallarda biz onu izah eləyə bilmirik. İzah eləməyən də onu fikirləşir ki, axı bu mənim görmədiyim adamdır. Amma əslində bu bizim şuur altımızın bizə göndərdiyi ismarışlardır. Onu bizə göndərdiyi bir xəbərlərdir. Bizi gözləyən, gələcəyimizə yönəli bir xəbərlərdir. Yuxulara dəyər vermək olar, amma onlarla hərəkət etmək düzgün deyil. Ona görə də mütəxəssislər həyatınızı röyalara deyil, reallığa uyğun yaşamalı tövsiyə edirlər. Salatın Pirmuradova, Zaur Haşimov, Teleser.